القاعدة الرابعة والأخيرة أن الكفار الذين بعث فيهم النبي صلى الله عليه وسلم كان الشرك عندهم في حال السراء عند النعم، أما عند الضراء عند الشدائد يعلم أنه لا يخلصهم مما نزل بهم إلا الله، ولهذا يخلصون يوحدون عند الشدة وكفرهم الله سبحانه وتعالى، لأن لديهم شرك في السراء وإخلاص في الضراء. Dördüncü qaydanın, dördüncü qayda ona ibarətdir ki, Məkkə müşrikləri Peyğəmbər sallallahu əleyhi və səlləmin göndərildiyi o müşriklər asanlıq vaxtında, nemət vaxtında Allah azə və cəllə şərik qoşurdular. Onlar Allahla bərabər bütlərə də ibadət edirdilər. Amma çətinliyə düşdüyü, çətinlik anında isə ibadətlərində ixlaslı olub, yalnız Allah azə və cəllə ibadət edib, yalnız ondan yardım diləyirdilər. Bununla belə Allah azə və cəllə onları təkfir edib, onların kafir olduğunu xəbər verdi. Çünki onlar baxmayaraq ki, çətinlik anında ixlaslı olurdular, amma asanlıq anında onlar Allaha şərik qoşurdular. Fəlabud ən nüvəhid Allah, nüxlisə lillah, fissərrə və fiddərrə. Ona görə bizim borcumuz oldu ki, istər asanlıq anında, istər çətinlik anında Allah Azə və Cəllə ixlaslı olub ibadəti onun üçün edək. İzə kənət həzihil məbudət, lə tənfə fiddərrə, izən bəb əvlə, lə tənfə fissərrə. Əgər bu ibadət olunanlar çətinlik anında fayda vermirsə, asanlıq anında necə fayda verə bilər? Fəlabud ən nüxavv من يصنع هذا في هذه الأزمنة يعني يعبد غير الله سبحانه وتعالى تجئ إلى غير الله سبحانه وتعالى في الضراء وفي السراء أيضا. Ona görə bizə vacibdir ki, bu bəzi insanlar var ki, o insanlar istər asanlıq anında, istər çətinlik anında Allahdan başqasına ibadət edib, Allahdan başqasına yardım diləyib. O insanları bizim qorxutmamız lazım, onlara başa salmamız lazımdır. وَنَقُلْ لَهُمْ اتَّقُوا اللَّهَ سُبْحَانَهُ وَتَعَالَى حتى الكفار الذين بعث بهم النبي صلى الله عليه وسلم كانوا يخلصون في الضراء وأنتم تشركون في السراء أتيتم بأشياء لم يأتي بها الكفار الذين بعث بهم النبي صلى الله عليه وسلم نسأل عافية السلام. Biz onlara deyik ki Allah'tan qorxun. Siz elə bir əməl üzərindəsiniz. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellemin göndərildiyi Məkkə müşrikləri belə sizin etdiyinizi etmirdi. Onlar çətinlik anında ixlaslı olurdular. Amma siz çətinlik anında belə Allah Azze ve Celle'ye şərik qoşursunuz. Bununla belə Rasulullah s.a.v. onların kafir olduğunu xəbər verdi. Siz necə olur ki, ondan daha, sizin halınız onların halından daha şiddətli olur. Vallahi nurid lakumul xeyr. La yumkin an nuqirrakum ala hada şirk. Biz də Allah and olsun ki, sizin üçün yalnız xeyr istəyirik. Və biz də heç vaxt razı olmalıq ki, siz bu şirk üzərində olasınız. Nəsə Allah subhanahu ta'ala lana və lahumil hidayə və Allahu a'ləm və sallallahu ala nəbiyyə Muhammed və alihi və sahbihi və səlləm və zəkum Allahu xeyr. Allah azə və cənə istəyirəm ki, bizi də onları da haqqa hidayət edəsin. Allahın salamı və salavatı Muhammed sallallahu aleyhi və səlləmin üzərinə olsun. Düzünü Allah bilir.